Hazırda Bakıda COP29 konvensiyası çərçivəsində dünyadakı iqlim dəyişikliklərinə diqqət cəlb edən Balina maketi nümayiş etdirilir. Məqsəd qlobal iqlim dəyişikliklərinə diqqəti cəlb etmək və dəniz canlılarının qarşılaşdığı problemləri daha da qabartmaqdır. 2008-ci ildən bəri Balina maketi London, Paris, Varşava və Madrid kimi böyük şəhərlərdə təqdim edilir. Məşhur Kapitan Boomer layihəsi məhz dünyadakı iqlim dəyişikliklərinə diqqət çəkmək üçün virallaşan xüsusiyyətə malik, ilk baxışdan gerçək olub olmadığını anlaşılmayan iqlim əsəridir. Əksər hallarda maket gecədən yerləşdirilir və əsərin diqqət çəkdiyi gün üçün xüsusi qoxular və qan elementləri ilə zənginləşdirilir. İnanılır ki, Balina İnstitusiyası daha dərin müzakirələrə səbəb olacaq və insanların arasında iqlimə bağlı dəyişiklikləri fərqli bir baxış bucağı yaradılacaq.